Məlumatla tanış olaq. Hidrometeoroloqların məlumatına görə bu gün Bakıda və Abşeron yarımadasında ara bir yağış yağacağı gözlənir. Mülayim cənub-şərq küləyi əsəcək. Havanın temperaturu Bakıda və Abşeron yarımadasında 7-9 dərəcə hiss olacaq. Bölgələrdə havanın əsasən yağmursuz keçəcəyi, lakin bəzi şərq rayonlarında yağıntılı, ayırar yerlərdə isə duman olacağı ehtimalı var. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturunun 6-9 dərəcə isti, dağlarda 0-3 dərəcə sıfırda olacağı ehtimal edilir. Permətizlə Çələ səhər xəbərin saat 9-u olan buraxılışdı. İnsə də mənisə sözün yenidən Çələ səhərə otururam. Hələlik. Belə bir fikri var ki, millət şəxsiyyətini yetişdirir, şəxsiyyət də öz millətini dünyaya çatdırır. Bəli, Ulu Öndər Heydər Əliyev məsələ həmin şəxsiyyətdən idi. O dövlət, dahi dövlət başçısı olmaqla yanaşı, eyni zamanda vətənpərvər bir insan olaraq hər kəsin ürəyinə yol tapmışdı və hər bir işində də Azərbaycançılıq ideyasını əsas götürürdü. Biz elə istəyirdik ki, bu dəqiqələrdə Ulu Öndər Heydər Əliyevin Azərbaycançılıq ideologiyasından danışaq və bunun üçün də studiyamıza qonaqlar vətitmişdir. Qonaqlarımız isə ə, hörmətli millət vəkillərimiz Eldar İbrahimov və Məlahət İbrahimqızıdır. Sabahınız xeyir olsun. Hoş gəlmisiniz. Məlahət xan, Azərbaycançılıq ideologiyası başqa digər xalqlar üçün söz birləşməsi olaraq yad gələ bilər, amma bizim ideologiyamızın əsasıdır. Azərbaycançılıq ideologiyası ki, e, o əsasın özünü də ulu öndər Heydər Əliyev qoyub. İstədim bu ideologiyadan başlayaraq danışmağa. Həqiqətən də birinci mən çox təşəkkür edirəm ki, belə bir müqəddəs ə, böyük şəxsiyyətin xatirəsinə həsr olunmuş tədbirə dəvət etdiniz. Bizim hər birimizin rəyimiz onunlərlə bağlı, belə onun xatirələri, onunla bağlı xatirələrlə doludur və hər birimiz hər gün istəyərik ki, o xatirələri bölüşək. Çünki hər birimiz hər bir Azərbaycan vətəndaşı bu gündə, dünənə də, gələcəkdə də ona borclu olacaqdır. Bəli, Azərbaycançılıq ideyası, Azərbaycançılıq ideyası bu bir məfkurədir. Bu bir düşüncədir. Bu elə bir ideyadır ki, Azərbaycanda yaşayan deyək ki, 10 milyonluq bütün hər vətəndaşları bir-birinə həm möhkəm bağlayan, həm də ən qiymətli saplarla bağlayan elə bir dünyanın ən gözəl bir xalısıdır və o xalının ilmələri bir-birindən ən gözəl, ən zərifən qiymətli saplarla bağlanıbdır və məhz Azərbaycançılıq ideyas Azərbaycançılıq məbcuri Azərbaycan xalqını bir-birinə möhkəm e, birləşdirən bir ideyadır. Və bu ideya vahid bir ideyadır ki, bu da bu vahid ideya əsasında da Azərbaycan xalqı, yəni müstəqillik 91-ci ildən bu günə qədər e, nəcət edələr bir olub, həmrək olub, vahid olub Ulu öndərimizin siyasət arxasında vəhdət təşkil elibdi və bu gün də 2003, daha doğrus 2003-cü ildən bu günə qədər də möhtərəm prezidentimiz cənab İlham Əliyevin arxasında bu birlik, granit kimi möhkəm birlik özünü göstərir, təzahür edir və bu gün ali başkomandanımızın, möhtərəm prezidentimizin bu müzəffər zəf səfərdə, yürüüşdə, müharibədə, savaşda o dəmir yumruq dedi Məsəl Azərbaycançılıq ideyasını Azərbaycançılıq məfkurəsinin nəticəsində nail olmuşdur.